Azərbaycanda karantin rejimi yumuşaldılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Qərar əsasən martın 6-sından etibarən dövlət orqanlarında vətəndaşların yerində qrup və fərdi qaydada qəbulunda dini ritual xidmətlərinin, eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yaz mərasimlərinin təşkilinə və keçirilməsinə, bütün kütləvi tədbirlərin, o cümlədən idman tədbirlərinin keçirilməsinə, ictimai yaşa obyektlərində qəlyan avadanlıqlarından istifadəyə, masaj xidmətlərinin göstərilməsinə və sərnişinləri qarşılayan və yola salan şəxslərin hava limanının terminalına girişinə icazə verilib. Eyni zamanda mədəniyyət obyektlərinin, eləcə də kinoteatrların, teatrlar və konferans zallarının, istirahət və əyləncə məkanlarının, həmçinin uşaq əyləncə məkanlarının, habelə, iri ticarət mərkəzlərinin nəzdindəki uşaq və digər əyləncə mərkəzlərinin, kinoteatrların fəaliyyəti ilə bağlı vaxt və say məhdudiyyəti, dini ibadət yerlərinə tətbiq edilən say və eyni vaxtda ibadət üçün nəzərdə tutulan yerlərlə bağlı faiz məhdudiyyəti, şənlik mərasimlərinin keçirilməsi ilə bağlı vaxt və say məhdudiyyəti, ictimai yaşa obyektlərində, eləcə də restoran, kafe, çay evlər və bu kimi digər məkanların fəaliyyəti ilə bağlı vaxt məhdudiyyəti, həmçinin hər bir masa arxasında 6 nəfərdən artıq toplaşmaqla bağlı məhdudiyyət, pandemiya dövründə ictimai yaşa müəssisələrində müştəri qəbul zamanı tətbiq edilən adambaşı sıxlıq normaları və 10 nəfərdən artıq şəxsin iştirakı ilə tədris və repetitor xidmətlərinin həyata keçirilməsi məhdudiyyəti ləğv edilir. Fəaliyyətinə icazə verilən xidmətlərdən yalnız etibarlı olan COVID-19-a qarşı peyvənd olunmanı təsdiqləyən peyvənd sertifikatı və ya COVID-19-dan sağalaraq immunitetə malik olmanı təsdiqləyən sənədi, yaxud COVID-19-a qarşı peyvəndə əks göstərişi müəyyən edən əks göstəriş sertifikatı olan şəxslər istifadə edə bilər. Qeyd edək ki, məhdudiyyətlərin ləğv olunması şamil olan iş və xidmət sahələrində koronavirus infeksiyasına qarşı Nazirlər Kabinetinin qərarları ilə müəyyən edilmiş digər tələblər qüvvədə saxlanılır. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə sosial məsafənin qorunması və əl gigiyenası kimi ümumi qaydalara, habelə metodiki göstərişlərdə qeyd olunmuş tövsiyələrə riayət olunması zəruridir.